Lənkəran rayonunda 18 yaşlı hamilə gəlin itkin düşüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupunun baş inspektoru, polis baş leytinantı Məhəmməd Rızayev bildirib ki, rayonun Velədi kənd sakini 2004-cü il təvəllüdlü Lamiyə Valih qızı Məmmədova 8 gün öncə yaşadığı evdən çıxaraq geri qayıtmayıb. Onun tapılması istiqamətində müvafiq axtarış tədbirləri aparılır. Məlumata görə gənc qadın hamilədir.